Değerli Turan LTV izleyicileri, sizden tərhicamız ve təxayişimiz beğeni paylaşmak ve kanalımıza abone olmaktır. Aziz izleyiciler, bugün biz efsanevi keşfiyatçı ve təəssüflər olsun ki, bugüne kadar hakkını alabilmeyen minlerle vətən evladından biri hakkında söhbət açacağı. Kadrlarda gördüğümüz bu aksakal 1. Qarabağ müharibəsində ve eləcədə 2. Qarabağ müharibəsinin kəşfiyyatçı olmasına bakmayarak bu kəşfiyyatçımız hələ də öz dəyərli qiymətini ala bilməyib. Yəni, bacısı uşaqları ermənilərə güllə atdığı üçün, yəni onların törəmələri və bacısı uşaqları bu kəşfiyyatçımızın dəyərini verməkdə bir bağlıca qısqançlıq edirlər. Görünür, hər kəsin bir amalı var, hər kəsin bir əqidəsi var və bu aqsaqqal da dövlətin ayırdığı maliyyə vəsaiti deyil, sadəcə o öz nəvələrinə 1-ci Qarabağ və 2-ci Qarabağ müharibəsində döyüşdüyünü sübut etmək üçün o adi bir sənəd istəyir. Amma hər halda bu barədə söhbətlər aparacaq və yəqin ki, Aqsaqqalın deyəcəyi sözlər olacaq. Ancaq mən öz fikrimdə qalıram ki, əsuslar olsun ki, Aqsaqqal onların daylarına güllə atıb və şəxsən mənim daimi güllə atsaydılar, mən o aqsaqqalları gülləliyərdim. Görünür, sözün həqiqi mənasında dayıya güllə atmağın bu qədər ağır bədəli də var imiş. Amma aqsaqqalımız hər halda bunları vətən müharibəsi dönəmində qəbul etməyib və elə bu aqsaqqal yaşında da 2-ci Qarabağ savaşında iştirak edərək yenə həmin o mənfur düşmənlərimizin və bacısı oğlanlarının məmləkətdə sahib olduğu bir dövlətdə hələ də haqqın hüququn gəzir. Bax, belə bir cəmiyyətdə yaşadığımızı hər kəs bilir və hər kəs bunu qəbul etməlidir. Və bundan sonra da yəqin ki, aqsaqqal daha belə səhvlərə yol verməyəcək, çünki artıq aqsaqqal bunun bədəlini özü o, gözlədiyindən daha artıq almağı faktdır. Aqsaqqal, xahiş edirəm, özünüzü təqdim edin. Mən Nəzarov Maxsus Müseyib oğlu, Goranboy rayonu Şəfibəli kənd sakini, 2-ci qrup əlil. 1988-ci ildə Aqsaqqal, ilk olaraq bir sual sorayım. Bu audio video müsahibənin bizim kanalda yayımlanmasını etiraz etmirsiniz? Xeyr, xeyr, ona sözü. Belə ictimailəşsə yaxşıdır. Çünki mən 31 il tamamdır ki, hələ də öz haqqımı ala bilmirəm. Haqq deyəndə ki, mən vətən... Mən siz nə qədər bu hakimiyyət yaşayacaqsa, siz bundan sonra 31 il yaşasaqız, o haqqı sizə verməyəcəklər. Bayaq qeyd etdim axı mən siz. Canan sağ olsun. Yəni, mən vətən olsa pulla qorunmaz. Doğru. Mən vətənimi qorumaq üçün getmişəm. Xalqımın, millətimin namusunu, qeyrətini qorumaq üçün getmişəm. Könüllü olaraq getmişəm. Və o vaxtda 88-də ara qarışanda mən tək yox, bütün Azərbaycanı vətən qeyrətli vətən oğullarını biri kimi mən də ov tüfəngi ilə hələ hətta öz çözümdə ov tüfəngi yox idi, qonşunun tüfəngini götürüb getmişəm. Bir qoca əmim vardı. Hələ qonşunu da zibilə salmışdı. Bəli, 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 bəli. Bir qoca əmim vardı. Onun ov tüfəngi ilə getmişəm 16 nömrünlə. O Şəfa kəndində, Zeyvənin üstündə, bu ürəmələrdə, Tapqara oyununda. Sonra yerlər deməyin, o dərəcə sizə ağır ittihamlar irəliləyirlər. Eybi yox, onsuz da vətən üçündə hər ağır çətinliyə dözməyə, tabi olmağa hazıram. Getdik orada dururduq ermənilərlə bizim aramızda və ermənilərə Erevandan, xaricdən köməklər gəlirdi. Onlarda bizə baxanda, məsələn, bizə onlar raketlər atırdılar, alazan deyilən tüflü raketləridir, nur satırdılar. Bizdə yox idi. Tapqara oyunda bir Niyazı vardı rəhməti. Niyaz indi milli qəhrəman veriblər, ona həqiqi halal idi. O bir dənə Ikarus avtobusu vardı, satdı. Getdi Gəncədə o poligonda tullamışdılar. Bir ispisat olmuş, tullanmış bir TL-4 tankı. Nə zulmən getdi, onu yığdılar özləri. Bütün o öz şəxsi vəsaitinə yığdı, işə saldı. Və salam, o da bir gün qara oyunda dururdu, gəlirdi şəfərdə dururdu, gedirdi Todana, Gürzallara. Bax, belə
bir dənə təhəllü dördü. O da çox xarab olurdu. O bir zulümlə işlədirlər. Nəysə 91-ci il gəldi. Mən aprel ayında amonlara biz 6 nəfər, əfsuslar olsun ki, mənim bu yoldaşlarım indi dünyasını dəyişiblər. Amin. Onlara çay kətdən başlamış, buzluğa qədər biz vələkili və döyüş yolu keçdik. Mən buzluqda məskunlaşdım və oradan amonları apardılar, amonlarla yoldaş. Amonları apardılar Daşaltı Xramurt hadisəsində, Ağdam tərəfdə. Orada çox böyük içi verdilər. O da görünür ki, zabitin düzgün iş görməməsi idi, təyinatı düzgün verməməsi idi. Ataların bir misalı var, deyir, Əzim Ordubada bir bayat çəkirlər, yol gedir Ordubada. Sərkərdə iqid olsa, heç verməz Ordubada. O sərkərdənin səhvidir ki, verdi. Necə ki, 44 günlük müharibədə burada 701 növrəli hərbisə, en sayılı hərbisə. Bütün bu polku qırdırdı, bir dənə keçəl təpəni ala bilmədi. Hansı ki, mən 17 nəfərlə Çardahaldakı ən ağır bir şəzadı səngərlərini aldım. Döyüş nöqtəsi də böyük bir, çox güclü nöqtə idi ora. Çünki ora girə bilmirdik. Bizim 7-8 dənə tenkamızı yandırdılar. Bir dənə MiG samolyotumu, qızıl samolyotumuzu vurdular. Orada 2 dənə böyük tenkalar vardı. T-72, BMP-2. Bir dənə Şilka Stanovka, Zenit Stanovka vardı. 150-dən yuxarı Nayomnik vardı. Hamısı Nayomnik. Mən 17 nəfərlə oranı aldım, özdə içsiz aldım. Düzdür, yüngülvarı yaranlar, mənim qıçamdan güllə keçdi. Bir də mənim yoldaşım vardı, rəhmət yafət, ondan iki güllə qısa. Nə sümiyə dəydi, nə damara dəydi, yüngülvarı yaralandı. İl orada da bal qoydum, sarıdım, döyüşü davam elədik. Tanklarını vurduduq, rəhmətli Zeyvədən, nə idi oğlanla, deyə öldürdün, aildir, nə idi adı. Və ona vurduduq, qrantamötlə, teyitmiş ki, amma BMP-ki qaçdı, getdi. Belə orada 58-dən yuxarı erməni meydi qalmışdı, qalanı qaçdı. Köməyimiz olsaydı, qaça bilməzdilər. Yəni, hamısı da Nayomnik, hamısı xaricdən. Rus çox idi içində, Rus millət çox idi. Başqa Livandan gələn ermənilər var idi, sənədlərində görürdük. Yəni, bunların hamısını, bu işləri, amma sonra qoydum ora getdim. Mən buzluqda olanda 91-ci ildə. Sentyabr ayında çox böyük bir güclü qoşunla bizə hücum elədi ermənilər buzluğa. Orada olan polislər idi, amma onları aparmışlar. Polislərə dedim ki, gecə burada rəisin mavini vardı bizim rayonun, Azər Abdiyev. Ona mən dəfələrlə dedim ki, ay yoldaş, bura erməninin kəşfiyyatı gəlir. Gəl bura patrol dəstəsi yaraq. Bax, mən də içində gecələr bu yoldan hərrənəkdə adına, meşənin içindən aparıb, yolun qıranda post qurubsan. Erməni yoluna gələsə diyor ki, meşələrlə gəlir. Mənə dedi, panika yayma, erməni gəlmir, sənin heyvanların oğruğa gəlir zadlar, başlanır. Dedim, onlar mənim tanıyır, mənim yanıma oğruğa gəlməzlər. Qalacaqdan da çobanı aparmışlar, Xalidənin doğulandı, paşa kişi vardı, onun oğlunu rəhmətə geyiblərindir. O çoban günün günü ustaşa, bulağa suya attı neyli. Su içməyə gedində elə bulaqdan attı dadda aparmışdılar. Dedi ki, onun ağlı çatmırdı, özü gedir. Amma hansı ki, bulaqdan gəlib, gecə girib, gizlənib, ora bulağa yenəndə götürüb aparmışlar. Adına Xalı deyirdi, Xalının adı Xalid idi, Xalik idi. Xalik, paşa kişinin oğlu. Nəysə, bu sözümə baxmadı o Abdiyev. O vaxt oldu ki, gəldi, doldu erməni. Gecə saat 3-də gördüm ki, mənim olduğum evin böyründən kəndə tərəf atırlar. İç getdi razınızda, mənim karitim vardı. İtə güllə dəyəndə iç çıxırdı. Bildim ki, da durublar. Mən çıxdım bağrıdan baxanda, gördüm iki nəfər oturub, kəndə tərəf, həmsi qərəsən, həmlərdən bir atırlar. Üzür istəyirəm, yoldaşım yanım deyidi. Da malı heyvanı tərk etdim, düşdüm aşağı, oradan çıxsam darvazdan, bunların qabağını açsam. Məndə silah olsaydı, onların içində vurardım. Silah yox idi, silahsızdım. Çıxdım aşağıdan, çəpərdən, çaya girdik, çaydan adladıq kəndə. Kənddə durğuzuram polisləri, biraz düzgün çıxmasa da deyəcəm, çünki işçiliydilər, nəşəliydilər, cavan uşaqlarıdır, nə qədər ilə durğuza bilmədim.
ki durun ermeni gelir, deyir ermeni de gelir, bizim kişiler de yukarıda meşgir. Dedim ona kimin erman adlı bir oğlan geldi, ben cemaatı kömaladım orada Hovik'in evi dedi, onun üstü beton idi, indi Həsən kişi olur buzluqda. Onun altına dedim burada dolun görək nə baş verir, nə ayırırıq. Rafiq var bu dəqiqə durur, Zamanov Rafiq Salihoğlu orada məskunlaşmışdı, əsgərən qaçqını idi. Özü bir dəfə də əsir düşüb, yaralanıb, çox ürəkli bir yoldaşdı, o da veteran qışqaz ala bilmir. Sonra orada onunla ikimiz idik, yuxarıdan Nərman gəldi ki, Nərman adlı bir oğlan bilmirəm, o ya Gürcistanı idi, ya Erevanlı idi, burada məskunlaşmışdı. O gəldi ki, yuxarıda polislər olan evi, polisin burnunu vurdular, kapitan vardı, onu vurdular. O birilər də qalıb içəridə, bu dəqiqə oranı vurub yandıracaqlar. Biz yürüdük ora, daldan aynanın dəmirini çıxartdıq, çıxdılar. Hələ biri qayıt dedi ki, yıxıldı, ya, de, qolunu tutdu ki, qolum qırıldı, yalan dedi, yalandan qorxusuna dedi. Bana da dedi ki, tapancam da, avtomatım da qaldı içəridə. Mən girdim, çıxartdım. Sonra bunlar dedi, yaralı, deməli, qapıdan səhər-səhər güllənin səsində qapını açıb çıxsın. Atmışlar, güllə gözünü aparmışdı, bir də qol qırılmışdı. Dığıranı pləkənin ayağına düşmüşdü, oradan sürünüb gedib ot tarzının arasına keçmişdi. Onu çıxartdım. Onu çıxartdım, bir nolüç var idi, Gürcistanlı idi. Onu Nərman gətdi, qoyduq onu maşına, o qolunu tutanı da qoyduq. O polislərin silahı ilə iki avtomat, biri Zadda, Rafiqdə, biri məndə. O Nərmanda da bir dənə asəb yaxın vardı, Milkaşka. Ona qarşı çırt atır, nəhərə gedəcək. Biz də Badron atışa-atışa cəmaatı çıxartdıq. Bəhlul kişi vardı, İrəvanlı idi, oğlu mağazində idi. Həmin günün axşamı da gətirib həmin çənləri benzinlə doldurmuşdular. Həm də mağazına aynan gətirib doldurmuşdular. Polunu doluydu mağazin. Bəhlul kişi də dedi ki, nəy Bəhlul dayı, sən, bəlkü, bu arvada suya götürüb başa salın, deyin, bax burada dəri ilə belə çıx, aş o tərəfə. Gedəsən bir dərəz aşanda sarı su kəndidir, ged ora. Çıx get. O bir nəfər də polisin avtomatını verdi ona ki, bunu da götürür əlinə. Demə, içində də 2-3 dənə badron vardı. Dedi, yapa get. Bu bədbaxt oğlu da gedər, arvad uşağı kəndi göstərər, qayıdar, gələr. Zavucu biz onda cəmaatı çıxartmışdıq. Təmiz üçümüz axıra çıxdıq yola. Çıxanda o da qayıdar kəndə onu əsir tutdular. Sonra biz erməni vardı, verdik, dəyişdik. Cavab oradan... O döyüşdən sonra gəldik də ordu yarandı bizdə, könüllülər. İlk gedənlərdən 8 nəfərdən biri mənəm. Maşallah müəllim, Allah rəhmət eləsin, milli qəhrəman, maşallah Abdullayev. Sonra Məhəmməd Həsənov milli qəhrəman rəhmətlik. Bunlar yığıldı, maşallah müəllim mənə yaxından bələdi. Bilirdi ki, bu dağları məndən yaxşı tanıya yoxdur. Mənə dedi ki, uşaq yığmaq lazımdır. Düzü lazımdır, rayonda mənə tanıyanlar da çox yığıldıq. Yaxşı yığıldıq. Bir müddət elə gedib gəlirdik, sonra Rəhim Qazıyev gəldi, onda Müdafiə Naziri deyildi, Müdafiə Şurası idi. Rəhim Qazıyev də onun sədri idi. Gəldi Rəhim Qazıyev bizim çasda, vertolyotla düşdü. Düzü lazımdır, indi keçmiş söhbətdə amma deyəcəm. Rəhim Qazıyev düşəndə bütün bizim heyət hamısı sölə çıxmışdı, Məhəmməd müəllim zat hamısı. Mən çıxmamışdım, həmin Rafiq oturub yazır. Girdi içəri, gördü ki, hamı çöldə, bir dənə mən içəridə, mən də həmişə çərkəzi formada olmuşam. Mən 15 yaşımdan başımda puxara papaq olub. İntihar SNQ-nin forması idi, xançarlı zadı, çərkəzi forması, xurum sapıq. Belə baxdı, altdan yuxarı, çox bir təs baxdı. Qayıtdı ki, dedim, bəy, xoş gəlmişsiniz, mənə dedi, əlini belişir, dedi, əsil bəy istəyəsən, mən dedim, mən elə bəy nəvəsiyəm. Sözünü şey eləmədim, sinirmədim. Dedim, mən elə bəy nəvəsiyəm, biraz xətrinə dəydi. Getdi, gəldi, bizi yığdı hamı, söhbət elədi, dedim, Ağdamda nə qədər qoşunumuz var? Mənə dedi ki, 10 min stvol. Deyilə 10 min nəfərdir, 10 min stvol nədir? Hə, dedi, deyir. Dedim, Rəhim bəy, siz 10 min nəfər orada, mən də elə deyim, deyim, 10 min stvol orada saxlayın. İcazə ver mənə, mən dilimdən kağız verirəm. Bax, bu gördüyün alabında da hələ paltar zad verilməyibdi çoxumuza. Paltar zad verilməyib çoxumuza. Biz kimisi geyinib, kimisi sapaşqız əzi, kimisi sapoq geyinib, kimisi rezin sapoq, kimisi patinka. Bax, belə alabula da. Dedim, bu gördüyün bu alabula yetim yesirdə mən 200 nəfər yığım, bir aya təfil veririm Qarabağı təmizləyib. Bir kəlmə daşdan səs üstündən çıxdı, çıxdı getdi. Mən dedim, dağılaq gedək. Bu oyundur.
Bu siyasi oyundur. Dağılaq çıxaq gedək. Nə yığılmış bura? İra atamızdan, anamızdan, tısvağa çiləkənə yığılan kimi yığılmış bura. Sabah gəl, axşam gəl. Nə var burada? Çıxaq gedək. Maşallah müəllim xətrinə dəydi. Bana dedi ki, iki oğlansan, uşaq sana görə yığılara dağıdırsan. Xəbər veriblər yuxarı. Sabahsın, Məhəmməd müəllim rəhməti zəng elədi bana. Kim haradasın, deyim, evdə harada olacağım. Dur gəl, çatsa, deyim, mən nəyə gəlim? Dedi, yox, general Valeh Bəşşatlı gəlib. Dedim, indi Allah ona rəhmət eləsin. Çox gözəl insan idi, çox. Hayf ona, elə general... Çox gözəl general idi, gözəl insan idi. Getdik, tanış olduq, dedi, bax, ki, sizlə tanış olmağa gəlmişim. Dedim, çox gözəl. O, çatsın həyatında bir üç-dört hərrəndik söhbət edirik, girdi qoluma, dedi ki, tarixləri oxumuş olarsınız da, tarix boyu vətənə qısqı bət gələndə varlılar qızılını, pulunu götürüb, aradan çıxıb. Düzdür mü? Deyim, düzdür. Kasıb nə arif? Deyim, kasıb o torpağın üstündə ölüb, getməyib, qalıb. Dedi, bəli. Vətən, dedi, nə Rəhim Qaziyev deyil, nə Valeh Bərşatlı deyil. Və Rəhim Qaziyevdən də küsmək olar, Valeh Bərşatlıdan da küsmək olar. Vətən vətəndir, vətəndən küsmək olmaz. Dedim, sağ ol, düz deyirsən. Qayıtdım bir də uşaqlara, xəbərləm, yığılın, gəlin, gedirik. Sonra təsis olundu, noyabrın 31-də bizə silah gəldi, verildi. Dekabrın 11-də ermənilər basqın elədi, tozanı yandırdı. Biz hayli çatana kimi 51 ev yanmışdı. Bax, onda Məhəmməd Həsənov onda 17 erməni vurdu. Məhəmməd Həsənov həmişə döyüşə qabaqda gedib. Onun əsl milli qəhrəmandır, vətənpərvər. Allah qəni qəni rəhmət eləsin. Mənim yanımda olan uşaqlar hamısı, ümumiyyətlə, batalyon, Goranboy uşaqları hamısı. Sonradan aprelə 2-ci batalyon yarandı. Onlar da yenə çox ürəkli. Bizim bu 2 batalyon bundan döyüşə-döyüşə çıldırana qədər getdik. Hansı ki, 18-ci ildə Türkün Osmanlının qoşun çıldıranı ala bilməmişdi. Amma biz aldıq 62 nəfərlə. Oranı aldıq. Amma nə olsun, 15 gün biz orada saxladı Nəcməddin Sadıqov. Burada da qoymurdu bura hücum eləyək. Hüseyin Ağaz müəllim vardı, bizə KQB-nin sədri idi. O şahiddir, durursa, Allah ömür versin, çox köməyi dəydi. Tofiq müəllim vardı onun mavini, şahiddir. İrşad müəllim Allah'a şükür durur, icra başçısıydı. Çox köməkləri dəyib. Baboş vardı Dərməmməddə də, zadın neft bacanı müdürü idi. Çox kömək elədi bizə. Bax, Gəncədən aviasyon uçasından bizə sənariyyat vermədilər. Getdik, vermədi. Pulu ilə də vermədi. Amma mən getdim oranı dağıtdım, bax bu uşaqlarla. Dağıtdım oranı, bir dənə ziz 31, bir də lapeti dolu, 500 yeşik. Oradan hərəsində 6 dənə Nursun sənariyyatı. Bizə Nursun Ustan Oqaz vardı, sənariyyatımız yox idi. Getdik nə qədər pulla verir. Amma mən onu dağıtdım, Çasavikini də getdim, saldatın Rusunu. 3 ay burada saxlamışam bir yerdə. 3 aydan sonra sənət düzəltdi, yapardım, Bakıdan yola saldım, yetişən bədən idi, Rus idi. Ondan sonra 3 dənə aviasyon uçasından zaloq götdüm. Bir mayor, 2 kapitan. Zaddan aviasyon yox, nə elə şey. Aviasyonudan pərvizi gətirmişdim, leytenant idi, lötçü idi. Orada ən çox yüksək sahadı olan o idi, şu sahadı, şəkili idi. Sonra o rəhmətli Vaqiflə getdi Zaddan. Onu da rəhmətli sürət yollamışdı pul verib. Ukraynada MiQ uğradılar, gətdilər. Qırıcı samolyotu. Gətdilər, onu da Vaqif içində olanda vurdular. Vaqifi tapmadıq. Danışdı rasiyada ki, meşədəyəm, yaralıyam, bilmirəm haradır, koordinat verə bilmirəm. Çox getdim, gəzdim bizim bu meşələri tapmadım. Çox, çox gözəl o, ürəkli olaydı. Pərviz durar, durur. Pərvizi də oradan uvolt elədilər aviasyon uçasından, o boksu bizə göstərdiyinə görə ki, orada sınariyyat var. Onu bildilər, onu uvolt elədilər oradan uçasından. Sonra mən desant nüvasikadan 2 kapitan, 1 mayor aparmışdım. Mayorun biri ilə, kapitanın biri Rusuydu, biri Çeçen idi kapitan. Gördüm Dudayev tifamini, dedim, Dudayev orada Ruslarla müharibə eləyir. Ged əmin oğluna kömək elə, Rusun canında nə əssən? Onu yola saldıq, getdi, babaş onun arvadını, uşağını yola saldı. Pul da verdi, yola saldı, amma o ikisi qaldı. Onun biri mayorudu, sonra getdi Adamdazadda da işlədi. Arvad şu an yola salmışlar, o minanı tapbazadı, çox.